Birə bir maraqlı bir rastopad da açmaq istəyirəm dostlar. Eee indi məni izləyən insanlar indi hər halda tutacaqsınız üç rəqəmləndirini. İstəyirəm baxmaq ki, məsələn, ə, siz necə insansınız? Kimlər məni izləyir də? Yəni necə insanlar yəni izləyir? Sizin barədəcə görə kartlar nə deyir? Kimsiz, məni izləyən nə cür insanlar? Bir üç variant olacaq. Yenə də bütün variantlara görəyin. Nə bir kartlar və siz kimsiz? 1-ci variant. 1-ci variantı tutan insanlar çox bilikli insanlardır, ağıllı insanlardır. Ancaq öz hədəflərinə diqqət dair. Bax, məsələn, siz nə sizi maraqlandırırsa, Həmişə diqqətiniz cəmləyən insansınız. Yəni fikrinizi o yana, bu yana e, yönəldən deyilsiniz, yəni sizə nə lazımdırsa o səmtə baxan insansınız. Nə ilə maraqlanırsınızsa o şeyə e, hədəfinizə nəzərinizi cəmləmisiniz, yönəltmisiniz. Və belə bir insansınız, bilikli, ağlı, e, nəsa öyrənirsinizsə, oxuyursunuz. Əgər siz hər hansısa oxuyursunuzsa, imtahanınız varsa, imtahandan keçəcəksiniz. Yaddınıza saxlayın. Nəsə bir sınaqdadırsınızsa, sınaqdan keçəcəksiniz. Yəni udacaqsınız, bax belə. Yaxşı, qəşəng. İkinci variantda kim sizi görər? Eee, burada da burada biraz hı, burdakı insan işləyirsiz çoxlu burdakı, burada mənə baxan insanlar işləyən insanlar da ustadırlar. Başa düşürsünüzmü? Yəni öz işinin ustasıdır. Böz işinizin ustasısınız. Sizin işinizi bəyənirlər. Çox gözəl işinizi görən insansınız. Yəni nə seyriində başdan suu deməmirsiz, gözəl eləyirsiz də. Yəni belə bax, belə bəyənirlər sizin əl işlərinizi. Əl işində məşğulsunuzsa, belə ayrı işlə məşğulsunuzsa bəyənilirsiniz. Bax belə gözəl gözəl insansınız. Yəni əla. 3-cü variantı görüm. Kimdi mən izləyəm? burda çox hörmətli insandır məni izləyən. Hörmətə həqiqətən layiq insansınız. Çox layiq insansınız hörmətə. Getdikcə də hörmətli olacaqsınız. Çünki çox yaxşı insansınız. Hissiyatlı insansınız. İnsanlara kömək eləməyi istəyən insansınız. Bacardığınca eləyən insansınız kömək. Çox gözəl, çox gözəl, çox əla. Həmişə gözəl olun. Bu qədər dostlar.